Auzubillahi minash shaytanir racim. Bismillahirrahmanirrahim. Va bih nestaein wa huwa khairu nasirin wa muin. Rabb salalah ala Muhammad wa ali Muhammad. Hamzi salamlayiram. Allahu taala tovfik dileyiram. Bizlere kömek olsun Quran-ı Kerimin tefsirin dərəndən öyrənməkdə və Qurani Kərimin buyruqlarına gözəl şəkildə əməl edə bilək. Təfsir dərslərimizin davamında növbəti dərsimiz yetişdik. Bəlağət və fəsahətin Qurani Kərimdə yeri. Bildiyiniz kimi Qurani Kərim həm də bəlağət və fəsahət kitabı sayılır. Yəni Qurani-Kərimin ayələri bəlağət və fəsahətlə zəngindir. Qurani-Kərim bu yönümlə özünə məxsus ahəngi var. Xüsusən bu Məkkə surələrində özünü daha qabarıq göstərir. Özünə məxsus ayələrin vəzni var, ahəngi var. Daha bir üstün cəhət bundan ibarətdir ki, bu bəlağət, yəni Qurani-Kərimin bu bəlağəti və fəsahəti təkcə söz zənginliyində və söz gözəlliyində özünü göstərmir. Yəni bəlağət fəsahət deyəndə bəziləri yalnız söz gözəlliyi, sözün söz biçimi bu cür başa düşülürlər. Amma Qurani-Kərimdə bu həm sözün gözəlliyində, həm ayələrin biçimində və həm də mənanı çatdırmaqda özünü göstərir. Yəni tərbiyəvi təsirlərində özünü göstərir. Quran-Kərimdə olan bu bəlağət və fəsahət özünü şər'i, fiqhi və əxlaqi hökmləri bəyan etməkdə, yəni həm də özünü göstərir. Yəni Qurani-Kərimdə olan bu fəsahət və bəlağət Qurani-Kərimin həm də daha çox tərbiyəvi yönümlərində həmin hökmlərin bəndələrə, insanların ruhunda, canında, nəfsində daha çox təsir etməyində, tərbiyəvi yönümündə təsir qoyur. Eee misal olaraq belə ki Hucurat surəsinin 12-ci ay 12-ci ayəsini burada qeyd etmişik. Bilirsiniz, Hucurat surəsi həm də əxlaq surəsi adlanır. Yəni bir əxlaq göstərici reseptidir Hucurat surəsi. Bu surədə Allah Mütal Allah Mütal məsəl müsəlmanları mübtəla olduğumuz bir neçə Biz müsəlmanlara möhtəla olduğumuz bir neçə mənfi xüsusiyyətlərdən çəkindirir. Ardıcıl olaraq bu surədə. O cümlədən başqalarına qarşı soyuzən etməkdən buyurur, bir-birinizə qarşı soyuzən ol etməyin. Soyuzən mövqeyində olmayın həmişə bir-birinizə qarşı. Bir-birinizin əyiblərini axtarmaqla məşğul olmayın, başqalarının əyibini axtarmayın. Daha sonra və e, buyurur: "Və la yxtabəzuqum bə'zan." Bəziləriniz, bəzilərinizin qeybətinizə eləməyin. Yəni qeybət etməyin bir-birinizin. Bununla kifayətlənə bilərdi. Başqa hökmləri dediyi kimi hüquqi şəkildə hökmü bəyan edib keçə bilərdi. Bununla da kifayətlənə bilərdi. Lakin bəlağətin burada tərbiyəvi təsiri özünü göstərir. Bu hökm, Allahın bu qadağası, bu tapşırığı bizim ruhumuzda daha dərin təsir qoysun deyə gündəlik rastlaşdığımız və çoxumuzun əziyyət çəkdiyimiz günah olduğuna görə qeybət, əl-əl xusus qeybət və bizə daha dərîn təsir qoysun deyə biz qeybətdən çəkinək, praktik olaraq əməli surətdə qeybətdən çəkinək deyə çəkindirici olsun deyə Allahım bu hökmü bizləri. Bunun hüququ şəkildə siz qeybət etməyin deməklə kifayətlənmir. Bunu nəyin edir Allahutaal? Bəlağətdən istifadə edir. bəlağətdən istifadə olunduğunda çünki biz bu günaha gündəlik daha çox rastlaşıırıq və gündəlik daha çox mübtəla oluruq Allah Mütəal bir dəfə hüquqi şəkildə desəydi ki, siz bu günahdan çəkinin, bu tam yetərli olmurdu. Buna görə Allah Mütəal həm də təsir qüvvəsi olsun deyə, daha çox təsirli olsun deyə bəlağətdən də istifadə edir. Necə də gözəl buyurur Allah Mutaal və həmin əməlimizin həqiqi surətini bizə bizim üçün vəsf edir. Buyurur: "Əy yəhudilər, sizdən hansı biriniz məcəl xoşlayar mı ki, öz qardaşının ölmüş cəsədini yesin?" Qardaşınızın ölmüş cəsədini sizlərdən hansı biriniz yeməyi xoşlayar? Feqərihdim u, bir halda ki siz bunu ölü yeməyi, ölü ət yeməyi xoşlamırsınız. Və bu zaman vəttəqullah, bu zaman Allahdan qorxun. İnəllaha təvvabun rəhim. Həqiqətən Allah tövbələri çox qəbul edəndir və rəhimlidir. Ayənin gözəlliyinə və ahənginə siz diqqət edin. Bu ayədən əvvəl ayənin əvvəlində Allah Mütəal buyurdu: "Qeybət eləməyin." Bu işin haramlığına hüquqi şəkildə bu ifadə kifayət eləyirdi. Lakin Allah Təala biz çəkinəkdəyə, "Bu günahdan bir dəfəlik bizim əlimizi, qolumuzu bağlasın" deyə Allah Mütəal bəlağət şəklində, bəlağətdən istifadə edir. Bizim bu əməlimizin, bu günahın həqiqi Həqiqətini bizim üçün nə vəsf edir? Sizlərdən hansı biriniz ölmüş qardaşınızın ətnini yeməyi xoşlayar? Təbii ki, sizin bundan acınız gələr və bu zaman qeybət hansı təmsilə oxşayır? Nəyə oxşatdı Allah Mütal həqiqəti? Qeybətin həqiqəti bərabərdir. Allah yanında ölmüş qardaşınızın meyt ətnini yeməyə bərabərdir. Allah mutaala'dan istəyir Qurani-Kərimi gözəl şəkildə anlamaqda, ayələrin mənalarını, məfhumlarını başa düşməkdə bizlərə hökmək olsun, zəhn açığılıq versin və həmçinin bu ilahi nurani kəlamları həyatımızda tətbiq etməkdə, yaşatmaqda və yaşamaqda bizə kömək olsun.